Salam hörmətli izləyicilər, video keçməzdən və kanalımıza keçib abunə olmağı, video bəyənməyi və şərh etməyi unutmayın. Zabrat Məhəmmədli yolunda magistral yola yaxın ərazidə yerləşən 3 sotda eyni proyektdə gözəl 2 dənə evimiz satışa çıxarılıbdır. 4 otaq, 6 qarajlı, gözəl həyət evlərdir. Evlərimiz tam təmirlidir. Həyətində bisetkasıdır, bulağıdır. Həyətinə rahat 5-6 maşın daxil olur. Qarajına da həmçinin 3 dənə maşın rahat daxil olur. Çox böyük evdir. Evimizin ətrafına fırlanmaq mümkündür. Ətraf yaşayışdır. Evləri göstərim belə. Çox gözəl dizayn olunubdur. Qaz, su, işıq daimidir. Kombi xəttləri çəkilibdir. Belə göstərim sizə. Evimiz tam təmirlidir, gir yaşı evdir. Bu evimizin kombi otağıdır. Bu evimizin qarajıdır. Qarajdan da əlavə köməkçi otaqları keçid də var. Belə göstərim sizə. Çox gözəl dizayn olunubdur. Bu evimizin köməkçi otaqlarıdır. Belə göstərim sizə ətraflı. İndi isə daxil olaq evlərimizə. Belə də göstərim sizə. Evin ətrafına rahat fırlanmaq mümkündür. Kürsü 15 daşdır. Həyəti bir daha belə göstərim sizlər üçün. Bu evimizin dəhlizidir. Tam təmirlidir, gir yaşı evdir. Evimiz 3 yataq otaq, qonaq otağı, mətbəx və sanitar qoşundan ibarətdir. Bu evimizin mətbəxidir. Mətbəxdən də həmçinin həyəti görmək mümkündür. Belə göstərim sizə ətraflı. Kvadratı 130 kvadratdır. Bu evin birinci yataq otağıdır. Sənəd torpağın da evində kupçası var. İpoteka yararlıdır. Bu evimizin ikinci yataq otağıdır. Dəhlizi bir belə göstərim sizlər üçün. Tam təmirlidir. Bu evimizin üçüncü yataq otağıdır. Belə göstərim. Sanitar qovşağıdır, sanuzel ilə birlikdədir. Bu isə evimizin qonaq otağıdır dostlar. Qonaq otağının həmçinin həyəti görmək mümkündür. Bir daha qeyd edim dostlar. Evin sənədi kupçadır, torpağın da evində kupçası var. İpoteka yararlıdır. Kvadratı 130 kvadratdır. Hörmətli izləyicilər, bir daha qeyd edim, Zabrat Məhəmmədli yolunda magistral yolu yaxın ərazidə yerləşən 3 sotda 15 daş kürsülü, 4 otaqlı, 6 qaraj gözəl həyət evi satışa çıxarıbdır. Evlərimiz tam təmirlidir, qaz, su, işıq daimidir. Kombi xəttləri çəkilibdir. Bu həyətidir, həyətində bisetkasıdır, bulağıdır, qarajıdır, kombi otağıdır, əlavə evin köməkçi otaqları da var. Kvadratı 130 kvadratdır. Sənədi torpağın da evində qupçası var. İpoteka yararlıdır. Evimizin qiyməti 140 min manatdır dostlar. Real alıcıya qiymətdə endirim olacaq. Evlə bağlı ətraflı məlumat üçün əlaqə nömrəsi qeyd olunubdur. Zəng edib maraqlana bilərsiniz. Diqqətiniz üçün çox sağ olun.